Investorsun investisiya şirkəti sizi salamlayır. Beynəlxalq Valyuta Birjalarında bugün Bakı vaxtında saat 22:30-da başlayacaq Amerika Mərkəzi Bankının mətbuat konfransı öncəsi dolar aparıcı valyutalara nisbətən qiymətləri ucuzlaşmaqda davam edir. Nəticədə avron dolara və funtun dolara nisbətən məzənnələrin vafiq olaraq 1 dolar 12 və 1 dolar 30 sentin üzərində ticarət edilməkdədir və təhlillərə əsasən avronun qiyməti 1 dolar 13, funt sterling isə 1 dolar 31 sentə kimi bahalaşa bilər. Əlavə məlumatlar üçün investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatmanızı uğurlar arzulayır.